9 iyul tarixində baş nazir İrakli Kobaxidzenin imzası ilə təbii fəlakətlərin nəticələrinin aradan qaldırılması üçün bələdiyyələrə 104 milyon 877 min lari yardım ayrılıb. Hökumət başçısının qərarına əsasən ayrılan yardım təxminən 43 bələdiyyəyə şamil olunub. Maraqlıdır ki, yardım alan bələdiyyələr arasında Marneuli bələdiyyəsi qeyd olunmayıb. Məsələ ilə bağlı Interpress olaraq müxalifət nümayəndələrinin fikrini öyrəndik. Hakimiyyətin bugünkü qərarı bir daha onun sübutudur ki, artıq Gürcü arzusu illərdir. Bu hakimiyyətdə olduğu dövrdən Kvemo kartelini eyni zamanda burada yaşayan, kompakt yaşayan azərbaycanlıların bölgələrini hər zaman diskriminatik bir formada dəyərləndirməyə çalışırlar. Ümumiyyətlə, bütün cəmiyyət, bütün Gürcüstan gördü ki, təbii fəlakət bizim munisipalitetdə və eyni zamanda Bolnis munisipalitetdə, Kvemo kartelində nə dərəcədə ziyanlar törətdi və Marneulin vəziyyəti göz qabağında idi. Və bugün hakimiyyət tərəfindən bu onlarla rayonun içində bizləri seçilməsi, bu bizim burada yaşayan vətəndaşlarımız üçün hakimiyyət tərəfindən hörmətsizlikdir. Bu hakimiyyətin bir daha onu göstərməkdir ki, ikinci dərəcəli vətəndaşıq. Ona görə də burada ilk növbədə günah mərkəzi hakimiyyətin və eyni zamanda yerli hakimiyyətin üzərinə düşür ki, bugün yerli hakimiyyət o dərəcədən bizi yaxşı təqdim edə bilmir ki, bizim problemlərimiz, bizim vətəndaşlara dayan problemlərimiz bugün öz həllini tapmır və çox təəssüflər olsun ki, bununla hakimiyyət, Gürcü arzusu ölkədə vətəndaşlar arasında fərqli yanaşmaları göstərir. ...26 may tarixində Marneuldə təbii fəlakət olmuşdu və həmin təbii fəlakətə görə pul ayrılası. Çox təəssüflər olsun ki, mərkəzi hakimiyyət bugün qərar qəbul ediblər ki və siyahidə Marneuli qeyd etmiblər. Bu da onu göstərir ki, bu ikili standartdır. Marneuli sakinlərinə qarşı haqsızlıqdır. Təxminən mart-may aylarında Alqeç çayında daşqın əmələ gəlir. Bir ildən bir, iki ildən tez-tez olur yəni bu. Və ona görə də Marneuliyə də pul ayrılmalı idi. Bildiyiniz kimi baş nazir imzaladığı sənəddə hardakı təbii fəlakətinə zərər çəkmiş bələdiyyələrə 104 milyon 877 min lari pul ayırmışdı. Orada isə çox təəssüflər olsun ki, Marneulinin bələdiyyəsi yoxdur, yəni bu siyahıda və bu həqiqətən ikili standartı biz görürük. Bu sonuncu bələdiyyə məclisinin iclasında da bələdiyyə məclisinin sədri Amiran Görqadze qayıdıb deyirdi ki, məhz bu zərəri biz hesablamışıq və yerli büdcə buna gücü çatmadığına görə mərkəzi büdcədən pul ayrılacaq demişdi, ha, bunu birbaşa. Amma çox təəssüflər olsun ki, bugün Kobaxidzenin imzaladığı sənədə biz diqqətlə oxuyarkən görürük ki, elə bir bələdiyyələr var, harada ki, təbii fəlakət ya bu il heç olmamışdı, nəinki bu il, hətta ola bilsin son 10 ildə orada təbii fəlakət olmayıb, ora pur ayırıblar. Mən düşünürəm ki, elə məhz ayrı seçkiliyi bugünkü hakimiyyət üstü bəzək altı təzək partiyası salır və ikili standartı açıq aydın nümayiş etdirir. Nəyə görədir bu? Çünki Marneuli əhalisinin xalqı artıq oyanıb və öz haqlarını tələb etməyə başlayıb. Bütün təbii fəlakət olan bölgələrə mərkəzi büdcədən pul ayrıldı, amma Marneuli rayonuna ayrılmadı. Bu onu göstərir ki, burada azərbaycanlılar kompakt yaşadığına görə, sayı çox olduğuna görə Azərbaycan regionuna heç bir şey eləmək istəmir mərkəzi hakimiyyət. Mən millətçi döyəm, amma təəssüflər olsun ki, bugünkü hakimiyyət, urus arzusu partiyası Marno rayonunda yaşayan xalqı saymadı. Baş nazirin imzaladığı qərar əsasında yardım alan bələdiyyələr sırasında Marneuli bələdiyyəsinin olmaması ilə bağlı məsələni aydınlaşdırmaq üçün yerli hakimiyyət ilə əlaqə saxlamağa çalışsaq da cavab verən olmayıb.